Narkomaniya ağ ölümdür. Həyatdan üz çevirməkdir. Narkomaniya və ölüm sözləri bugün insanların təsəvvüründə sinonim sözlərə çevrilib. Müasir dövrümüzdə insanlıq üçün böyük bəla olan narkomaniya bütün dünyada geniş yayılmışdır. Bu bəla ilə mübarizə etmək bir o qədər asan deyil. Narkotik maddə alverçiləri uşaqların çox olduğu yerlərdə olur, onlara həmin məhsulları təklif edirlər. Pul qazanmaq naminə onlar insanları, xüsusilə uşaqları ölümə aparan bu pis sərdişə alışdırırlar. Narkotik maddələr müxtəlif çeşididir. Daha çox yayılanları isə xaş-xaş, tiryək, marixuana, heroin, kokain vs.dir. Son illə kimyəvi laboratoriyalarda hazırlanan yeni sintetik narkotik maddələr meydana gəlmişdir. Bunlar xüsusilə təhlükəlidir. Çünki birinci dəfədən insanı özünə alışdıra bilir. Narkotiklərdən asıllıq ağır xəstəliyə, narkomaniyaya gətirib çıxarır. Narkotik maddələr insan sağlamlığına bərpa edilməz ziyan vurur, fiziki qüvvələri tükəndirir, bədənin çəkisi birdən-birə azalır, immunitet zədələnmə baş verir. Narkomaniya keçici xəstəliklərin sürətlə yayılmasına səbəb olur. Narkotik maddələrin bir çoxu şiblislə qana ötürüldüyündən və narkoman qrupları daxilində eyni şiblisdən istifadə edildiyindən narkomanlar arasında qıç və başı xəstəliklərə tutulmuş insanlar çoxdur. Narkotik maddə alverçiləri heroin və kokaini, yüyücü toz və ya şəkər tozu qatıb satırlar. Ona görə də narkomanda şəkərli diabet tez inkişaf edir. Əgər xalis mal, yəni heç bir qarşılığı olmayan narkotik maddə qəbul olunarsa, zəhərin güclü təsirindən o saat ölmək olar. Ən dəhşətlisi odur ki, bir neçə dəqiqə ərzində baş beyin zədələnə və bununla da yaşaya-yaşaya şikəstli əmələ gələ bilər. Belə halda adam düşünmək, hərəkət etmək, reaksiya vermək qabiliyyətini itirir, danışmaq və müxtəlif əşyalardan istifadə etmək imkanından məhrum olur. Bu vəziyyət illərlə davam edə bilər. Narkotik maddələrlə ticarət böyük gəlir gətirir. Milyard dollarlarlıq qazanc əldə edən cinayətkarlar üçün bacarırsa daha çox adamı, daha çox gəncləri və uşaqları narkomaniyaya sövq etməyə sərfəli işdir. Bir az yüngül narkotiklərdən başlayan insan tez bir zamanda çox təsir edici narkotiklərə alışır və müalicəsi mümkün olmayan xəstəliyə mübtəla olur. Nəyə görə müasir dünyamızda narkomaniya bu qədər geniş yayıla bilmişdir? 1960-cı illərdə Gənclik İnqilabı adlanan dövrdə gənc sənət adamları arasında narkotik maddələrin qəbulu dəbəb düşmüş, bu, hətta özünə məxsus həyat tərzinə çevrilmişdir. Onlar bunu ictimaiyyətdən gizlətmir, bəzən sənət uğurlarını narkotik maddələrin qəbulu ilə əlaqələndirirdilər. Bu sənətçilərin prestijkarları onların həyat tərzini təqid edərək narkotik maddə qəbul edirlər. Bu nəsildən olan bir çoxları belə məhsus olmaqla günlərini, həyatlarını başa vururdular. Tanınmış adamların arasında da narkomaniyanın qurbanları olmuşdur. O illərdən xeyli vaxt keçmişdir. Lakin narkomaniya ilə məşğul olanlar, narkotiklərin insanı ağır problemlərdən xilas etməsi, həyatı daha rəngarəng, maraqlı etməsi haqqında xülyalar yaymaqla davam edirlər. Narkotik maddələrin gənc nəsillər arasında yayılması təhlükəsini nəzərə alaraq, bir çox ölkələr narkotiksiz gələcək naminə milli proqramlar qəbul edirlər. Buraya təhsil ocaqlarında, hüquq mühafizə orqanlarında, təşkilatlarda narkomaniyanın ziyanı haqqında maarifləndirmə kampaniyaları daxildir. Bu kampaniyalar kütləvi informasiya vasitələri, o cümlədən internet şəbəkəsi vasitəsilə aparılır. Narkomaniya ilə bağlı problemlərin daim ictimaiyyəti nəzərə altında saxlamaq məqsədilə BMT iyun ayının 26-sını Narkomaniyaya və Narkobiznesə qarşı Beynəlxalq Mübarizə Günü elan etmişdir.